Esselamu aleykum değerli müşterilerimiz. Elhamdülillah yeni ballarımız artık satışdadır. Bu bizim bir balımız. Birbaşa Altayda yaşayan arıçıdan əldə etmişik və balımız deməli Altay laboratoriyasında yoxlanılıb, tərtəmizdir. Diastazı isə 40-dan yuxarıdır. Çox ləzzətli və faydalı bir baldır. Bu isə digər belə deyək, satıcıdan əldə etdiyimiz baldır. Altay çöl çiçəkləri, işıqlı çöl çiçəkləri balı sayılır. Belə gedir adı. Tərkibində kipreyi də var. Baxın necə gözəl, incə krem formasında bir baldır. Tərkibində deməli az bir miqdarda kipreyi də var. Belə ki, tərkibində çox çiçəklər var. Kipreyi də həmçinin onlara daxildir. Buyurun siz də bu gözəl ballarımızdan sifariş verin, dadına baxın, faydalanın. Həm müalicəvidir, həm də desert kimi istifadə edə bilərsiniz səhər yeməklərində və s. Buyurun, sifariş vermək üçün 055 805 68 64 nömrəsinə yazın və ya zəng edin.